uşaqlar, bugünkü dərsimiz olacaq. Sahə təsvirləri. Bunun üçün uşaqlar biz e, e, riyaziyyat dəftərlərimizdə baxırdıq ki, damalardan ibarətdir, düzdür? Biz sahə təsvirlərində. Buna deyəcək bir kvadrat vahid. Məsələn, mənlən bu fiquru istəsə ki, bunun sahəsi neçə kvadrat vahiddir uşaqlar? Mən içindəki damaları saymalıyım. Ya bir-bir damaları sayım uşaqlar. 1 2 3 4 5 6 7 8 9 10 11. 12 13 14 15 16 17 18 19 20 20, 20 24 25. Deməli, birinci fiqurumuz 25 kvadrat vahiddir. Və ya bunu saymağın asan yolu uşaqlar, bu yuxarıdakı ikisini dairələyirəm. Düzbucaqlı alınır da, düzdür? Eni neçədir? 1 2 3. Uzunu neçədir? 1 2 3 4 5 6 7. Bunu 3-ü 7-yə vuraraq düzbucaqlının sahəsini taparam. 21, 22, 23, 24, 25. Deməli, neçədir? 25 kvadrat vahid. Digər fiqurumda uşaqlar. Sahəsini istəsəm, baxın, buranı əlimlə tutsam, alınır düzbucaqlı. 4 burada, 3 burada. 4-ü 3-ə vursam 12, 13, 14, 15, 16, 17. Deməli, 17 kvadrat vahiddir. Sonra uşaqlar, digər Bu fiquruda, bu fiqurunda içindəki kvadratları saymaqla biz içində neçə kvadrat olduğunu tapa bilərik. Bəs belə fiqurlar verilsə necə edirik, uşaqlar? Fikir verin. Bax bu yarısıdır bax. Yarı olanları həmişə dairələyək. Hansılar ki yarıdır, onları dairələyək. Aha, dairələdim uşaqlar. Yerdə qalan bütün kvadratları sayırıq. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 Neçə kvadratımız oldu uşaqlar? 18. İndi bu iki yarısı mənə birin verər də, düzdür? Bu 1, bu da 2. Neçə kvadrat oldu burada da? 2. Üstünə neçə gəlir am uşaqlar? 2. Neçə oldu? 20. Deməli bu fiqurumuzun sahəsi 20 kvadrat vahiddir. Sonra uşaqlar ə, baxaq Bu fiqura, bu fiqurunda tapaq biz e, kvadrat vahidlə sahəsini 1 bütün e, yarım olanların hamısını dairəliyirik, uşaqlar. Sayanda bizə mane olmasın. Dairəliyə, rəhliyə daha doğrusu. Aha. İndi gəl içindəki kvadratları sayaq. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18. Nəçə oldu uşaqlar? 18 dənə kvadratım. İndi yarım kvadratlar tapaq. Bu ikisi mənə 1 verər, bu ikisi mənə 1-ni, bu ikisi də 1-ni. Düzdür? Neçəsə nə oldu? 1 2 3. Üzərinə neçələ verəcəm? 3. Nə olacaq? 21. Deməli, nisə kvadrat vahiddir. 21 kvadrat vahiddir. İndi gəlin Bu fiqura baxaq. Yenə uşaqlar, yarım olanları dairəliyirəm ki, sonra saymaq mənim üçün rəhlidirəm ki, sonra saymaq mənim üçün asandır. Aha, biri burada, biri burada, biri də burada. Aha, saydım uşaqlar. İndi keçirəm fiqurumu sayma. Baxın uşaqlar, belə bir düzbucaqlıdır da, düzdür? Bura qədər. Bunun üçün 1 2 3 1 2 3 4 5 6 7 8. 8-i 3-ə vursam deyir 24. Bax bu boyda kvadrat 24 ardın çağırdı. 25 26 27 28 29 30 31 32 33 34 35 36 nə oldu uşaqlar? 36. Yazdım. Keçirəm. Bu 1, bu 1, bu 1, bu da 1. İndi 36-nın üstü neçə cəradi uşaqlar? 1 2 3 4. Neçədir uşaqlar? 40 kvadrat vahid. İndi uşaqlar keçək sizlə kvadratın və düzbucaqlının sahəsini necə tapırıq? Birincisi, gəlin biz kvadrat üzərinə işləyək. Bu mənim kvadratım. Necə uşaqlar, perimeteri içə yazırdıq. Eyni ilə də sahəni içə yazıram. İçə yazmalyam. Kvadratın sahəsini necə tapırıq uşaqlar? Kvadratın bütün tərəfləri bir-birinə bərabərdir. Sahəni tapanda biz eni vuracağıq endemiyəkdə kvadratda n en uzun yoxdur. Tərəfi tərəfinə vuracaq. A vur A. A vur A. Bir də onu deyim ki, uşaqlar. Fiqurun perimetri deyəndə onun bu qırağındakı xətlər nəzərdə tutulur. Sahəsi deyəndə isə içi. Bax bu iç onun sahəsidir, də qırağındakı xətlər onun nə idi? Perimetridir. Məsələn, uşaqlar, belə bir kvadrat verilib mənə. Mənə deyir ki, kvadratımın tərəfi 5-dir. Tez hamısı nə yazırıam, uşaqlar? 5. Məni deyir bunun sahəsini tap. Sahəsini tapmaq nə deməkdir? Dedim, tərəfini tərəfinə vururam. 5-i neçəyə vuraydım? 5-ə. 5 x 5, 5, 5. neçədir uşaqlar? 25 sm kvadrat. Perimetrin də isə uşaqlar necə tapardım? Neçə tərəfi var? 4. 5-i neçəyə vuraydım? 4-ə. 20 sm. Deməli, kvadratın uşaqlar tərəfi veriləndə sahəsini. Soruşanda tərəfi tərəfə vururam. Yəni veriləni bir də özünə vurub mən kvadratımın sahəsini tapıram, çünki kvadratın bütün tərəfləri bərabərdir. Bəs kvadratın sahəsi veriləndə uşaqlar tərəfini necə tapırıq? Məsələn, kvadrat verilib mənə sahəsi 64 sm2. Mən deyir bu sahəsini tap. Bu zaman uşaqlar tez düşünürəm. Mən hansı ədədi bir də özünə vursam 64 eləyir? S bərabərdir sahəni tapanda a vur a-ya. Mən düşünürəm neçəni özünə vursam 64 eləyər? Baxıram. 8-i 8-ə vursam 64 eləyər də, düzdür? Deməli kvadratımın tərəfləri necədir uşaqlar? 8-dir. Məsələn, mənə belə bir məsələ verilir uşaqlar. Gəlin bu məsələni işləyək. Mənə deyir ki, kvadratın perimetri 24 santimetrdir. Mənə deyir kvadratın sahəsini tap. İstər kvadratın sahəsi olsun, istər perimetri versin uşaqlar. İlk tapacağım e, ilk e, mən onun tərəfini tapmalıyam. Baxıram, kvadratın perimetri verilib. Tərəfini tapmaq üçün nə edirik uşaqlar? Tez 4-ə bölürük. Düzdür? Nəçə eləyir? 6 sm. Deməli mənim kvadratımın tərəfi neçədir? 6. Yazdım. İndi məndən sahə istəyir uşaqlar. Sahəni tapanda nə edirik? Tərəfi tərəfə vururuq. 6 vur 6. Yetir 36 sm kvadrat. Belə verdilər uşaqlar bizə. Deyər ki, kvadratımın sahəsi 81 metr kvadratdır. Kvadratımın perimetrini tap. Yenə də deyirəm uşaqlar, istər sahə, istər perimetr, fərqi yoxdur. Kvadratda verilirsə mütləq tərəf tapılmalıdır. Sahə verilib Yəni a vur a 81-dir, düzdür? Mən tez düşünürəm. Necəsəni özünə vursam 81 eləyəcək. Əlbəttə ki 9-u. 9 vur 9 81 eləyir də, düzdür? Deməli mənim tərəfim necədir, uşaqlar? 9. Tapdım kvadratımın tərəfini 9. Perimetrinin necə tapıram? Perimetri tapanda da tərəfi vururdum 4-ə də, düzdür? Tərəfim necədir? 9. 9-u vururam 4-ə neçə eləyir? 36 metr. Burada metr kvadrat. Aydındı. İndi gəlin uşaqlar keçək düzbucaqlının sahəsini. Aha. Düzbucaqlının sahəsini necə taparıq uşaqlar? Yenə düzbucaqlımızın şəklini çək. Uşaqlar mütləq perimeter məsələlərində, sahə məsələlərində şəkildən istifadə edin. Sahəni məndən istəyəndə Ənini a, a yazırıq. Uzunluğuna da b yazırıq, düzdür? Eyni ilə kvadratda olduğu üçün tərəf-tərəfə vurulmalıdır. Bütün sahələrdə uşaqlar. Düzbucaqlının da sahəsini tapanda eni a, uzunlu b deyil. Tərəf enini uzunluğuna vurmalı. Yəni S = a * b yaza bilərəm və ya uşaqlar en vursun uzunluq yaza bilərəm. Məsələn, mənə düzbucaqlı verilib uşaqlar. Deyir ki, eni 5 santimetrdir. Uzunluğu 10 santimetrdir. Bu düzbucaqlımın mən də nəyin istəyir uşaqlar? Sahəsini. Həm də gəlin perimetrinə baxaq. Perimetr uşaqlar bundan öncəki videoda izah eləmişəm. O videoya baxa bilərsiz. İndi gəlin sahəsini tapaq. Mən nə dedim uşaqlar? Sahəni tapanda eni uzunluğuna vurmalıyıq, düzdür? 5i neçəyə vuracım uşaqlar? 10-a. Neçə eləyəcək? 50 santimetr kvadrat. Bəs perimetri necə tapırdı uşaqlar? Eni ilə uzunluğu toplayıb, yəni 5-in üstünə 10 gəlirəm, vururam 2. Çünki uşaqlar, 2 dənə eni var, 2 dənə də uzunluğu var. Eləyir 30 sm. Gəlin uşaqlar, başqa bir məsələyə baxaq. Məsələn, mənə verilsin ki, düzbucaqlının bu dəfə Sahəsi verilsin. 16 sm kvadrat. Eni verilsin 2 sm. Mənə desin ki, uzunluğunu tap. Bilmirəm bu sual. Mən uşaqlar düzbucaqlının sahəsini tapanda eni uzunluğuna vururam da, düzdür? İndi mənə sahə verilib, en verilib, uzunluğu bilmirəm. Düzdür uşaqlar? Mən burada uzunluğu tapmaq üçün Ni ne, niyədir? Sahəni böləcəyəm enə. Nətirəyəc 8 santimetr. Baxın, yazıram. 8 santimetr. Bir daha deyirəm uşaqlar. Sahə verilir, en verilir. İstəyir uzunluq verilsin, fərqi yoxdur. Digər tərəfi tapmaq üçün verilən sahə, en verilibsə enə bölürəm, uzunluq verilibsə uzunluğa bölüb digər tərəfini tapıram. Məsələn, başqa birinə baxaq. Düzbucaqlıdır. Mənə deyir sahəm 24 santimetr kvadratdır. Uzunluğum 6-dır, eni bilmirəm. Düzdür? Tez düşünürəm. Mən sahəni necə tapıram uşaqlar? Eni uzuna vurmaqla tapıram. Düzdür? Mən neçəni 6-ya vursam 24 eləyə? Tez 24-ü 6-ya bölürəm. Sahəni bölürəm uzuna. Neçə eləyir uşaqlar? 4. Deməli, mənim düzbucaqlımın eni 4-dür indi başqa bir məsələ verilsin uşaqlar bizə. Desin ki, düzbucaqlının sahəsi 42 sm kvadratdır. Eni 6 smdir. Mədir düzbucaqlının perimetrini tap. Mən bilirəm ki, perimetri tapmaq üçün enlə uzunluğu toplamalıyam. Düzdür, uzunluğu verilmir, baxın. Mənim ilk işim düzbucaqlının uzunluğunu tapmaqdır. Baxıram, sahə verilib. Sahəni necə tapırdım uşaqlar? Eni uzun, eni uzununa vurmaqla da, düzdür? Uzunu bilmirəm ki, sahəni ya enə bölərəm, 42-ni bölərəm. Ya da düşünərəm, mən altını neçə vursam 42 eliyirdi? 7-yə. Yəni mən uzunluğu tapmaq üçün sahəni bölürəm enə. Neçə eliyir? 7. Yazıram 7 sm, 7 sm. İndi uzunluğu da eni də bildim uşaqlar. Gəlin perimeterimizi tapaq o olacaq 6 + 7 vur 2. O da bərabərdir 26 santimetr. Məsələn, belə bir verilsin uşaqlar. Bu zaman düzbucaqlı verilsin. Gəlin bu dəfə perimetri versin, bizdən sahə soruşsun. Desin ki, perimetri olsun uşaqlar 36 eni olsun 8 mənnə e, sahəsini istəs. Gəlin tapaq. Biz bilirik ki, düzbucaqlının perimetri n-i verilib. Uzunluğu necə tapırıq uşaqlar? Tez perimetri bölürük 2-yə. Çıxırıq nəyi? Eni. Niyə perimetri 2-yə bölürük uşaqlar? Çünki 2 eni 2 uzunluğu var. Onun üçün bölürük. Neçə eləyir? 10. Tapdım uşaqlar uzunluğunu 10. Yazdım. İndi sahəni tapmaq üçün mən eni uzununa vurmalı deyiləm? yazıram S bərabərdir 8 vurun neçə edir uşaqlar 80 santimetr kvadrat Sonra uşaqlar 3-cü sinifə aid gəlin məsələlərə baxaq, bir az perimeter məsələlərinə, fərqlərinə baxaq. Məsələn, belə bir e, misal var uşaqlar. Deyir ki Çəkildəki fiqur düzbucaqlı və bərabər -bər tərəfli üçbucaqdan ibarətdir. Tez şəklimi çəkirəm uşaqlar. Bu mənim düzbucaqlı. Aha. Bu da mənim içində olan bərabər -bər tərəfli üçbucaq. Oxuyaq. Düzbucaqlı və bərabər -bər tərəfli üçbucaqdan ibarətdir. Nə, nə deyir uşaqlar yazıram üstünə. Düzbucaqlının uzunluğu 17. 17 sm. 17 sm. Bərabər tərəflilə üçbucağın perimetri 36-dır. Buraya yazıram. 36 sm. Mən nə? Düzbucaqlımın perimetrin istəyir uşaqlar. Mən düzbucaqlımın perimetrin tapmaq üçün enini bilməliyəm də. Düzdür uşaqlar. Bunun üçün gəlin şəkilimizə baxaq. Nəyin üçbucağı verilib? Bərabər tərəflilə üçbucağın. Düzdür perimetri. Bir tərəfin neçə tapırıq? Tez 36-nı bölərəm 3-ə. Çünki üç tərəfdə bir-birinə bərabər. Neçə eləyir? 12. 12, 12. 12. Yazdım hər tərəfin 12. Fikir verin, düzbucaqlının tərəfi ilə üçbucağın bir tərəfi üst üstə düşür. Buru 12, sonca düzbucaqlının digər tərəfi də 12. -dir. Düzdür? İndi perimeteri neçə taparam uşaqlar? Eni, yəni 12, üstə görə uzunluğunu vuracağıq. O da bərabər eləyək 29. 29-u 2-yə vursam neçə edir uşaq? 5800 santimetr. Sonra uşaqlar, gəlin birinci fiqura baxaq. Deyir ki, verilmiş fiquru simmetriyoxuna görə tamamlayın. Alınan fiqurun sayısında neçə kvadrat var? Tamamlamağa ehtiyac yoxdur. Niyə uşaqlar? Gəlin birinci biz bu fiquru tapaq. Görək ki, bunun içinə neçə içi kvadrat var? 1 2 3 4 5 6. Düzdür? 7. Bura 8. Fikir verin uşaqlar. Bura, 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 bir də bura. Yarımdır, düzdür? Bu yarımla, bu yarım mənə bir kvadrat verər. Bu yarımla, bu yarımda mənə bir kvadrat verər. Düzdür? Bura elədi 1, bura elədi 2. 3 4 5 6 7 8 9 10. Deməli bunun yarısı neçə kvadrat vahiddir uşaqlar? 10. On da digər yarısından neçə kvadrat vahid olacaq uşaqlar? 10. Ümumi fiqurum kvadratı nəçə olacaq? 20 kvadrat vahid olacaq. Sonra uşaqlar, gəlin ə, başqa bir misala baxaq. Bu da maraqlıdır. Deyir ki, perimetri 48 sm olan kvadratın tərəfi. Dedikcə yazaq uşaqlar. Perimetri 48 sm olan kvadrat. Tez bir kvadrat çəkib içini yazıram. Perimetri bərabərdir 48 sm. Düzbucağın bunun deyir tərəfi düzbucağın uzunluğuna bərabərdir. Düzbucaqlının eni uzunluğundan 3 santimetr kiçik olarsa, perimetri neçədir? Mənnə düzbucaqlının perimetrini istəyir. Gəlin indi bir də baxaq uşaqlar. Mənə deyir ki, perimetri 48 santimetrlik kvadrat. Kvadratımın perimetrini tapdım. Yazıbdı, verib mənə. İndi tez nəyi tapmalıyım uşaqlar? Tərəfini. Tez 48-i neçəyə bölürəm? 4-ə. Neçə edir? 12 santimetr. Deməli kvadratımın tərəfi neçədir? 12 12 12 yazdım ardını oxuyuram. Deyir kvadratın tərəfi düzbucaqlının uzunluğuna bərabərdir. Deməli bunun tərəfi nəyə bərabər? Düzbucaqlının uzunluğuna. Deməli düzbucaqlının uzunluğu 12-dir. Yazdım. Deyir n-i uzunluğundan 3 sm kiçikdir. Onda n-i nəçə olacaq uşaqlar? 9. Buradadır 9. Perimetrini necə taparam? n üstəcə uzunluq vur 2. O da bərabərdir. Toplasaq nə nəticə eləyir uşaqlar? 21. 2-yə vursan 42 santimetr. Yəni fikir versiniz uşaqlar, məsələni cümlə-cümlə, oxuya-oxuya həll eləyirik. Gəlin 3-cü məsələyə baxaq. Bərabər tərəfli üçbucağın tərəfinin uzunluğu 14 santimetrdir. 1-ci cümləmi oxudum. Bərabər tərəfli üçbucaq yazdım. Bir tərəfinə yazdım 14. Bərabər tərəfli olduğu üçün uşaqlar bütün tərəflər 14 olmalıdır. Düzdür? Yazdım. Pərimetri bu üçbucağın pərimetrinə bərabər olan düzbucaqlı düzbucaqlı çəkirəm. Deyir, eni 8-dir. Yazdım. Uzunluğunu istəyir mənə. Düzbucaqlımın uzunluğunu bilmirəm, x qoydum uşaqlar. Və mənə belə bir söz deyir. Deyir bunun üçbucağın perimetri düzbucaqlımın perimetrinə bərabərdir. Onun üçün gəlin biz ilk öncə bərabər tərəfli üçbucaqda perimetri tapaq. Onun üçün 14-ü neçə vuracağam uşaqlar? 3-ə. Neçə eləyir? 42. Düzdür. Deməli onda düzbucaqlımında perimetri neçədir? 42. Bax, bununcu da 42 düzbucağın düzbucaqlıqının perimetri. 42 sm. İndi uzunluğumuzu necə tapırıq uşaqlar? Perimetri bölürük 2-yə. Test enimizi nəyin yeri uşaqlar? Çıxırıq. Cavabımız olur 13 sm. Deməli, düzbucaqlının uzunluğu neçə santimetrdir? 13 smdir. Sonra 5-ci misala baxaq uşaqlar. Deyir ki, üçbucaq perimetri 47 sm-dir. Fikir verin, nə bərabər tərəflidir, nə bərbəryanlı demir? Üçbucağın perimetri 47 sm-dir, içinə yazıram. Onun bir tərəfinin uzunluğu 17. Bir tərəfinə yazıram 17. İkinci tərəfi bundan 4 sm böyük. Sm böyük deyəndə nə edirik uşaqlar? Toplayırıq. Neçə eləyəcək? 21 sm sonra. Üçüncü tərəfi istəyir. Yazıram bura x bilmirəm. Uşaqlar, biz perimetrinizi tapırıq. Üç tərəfi də topluyuruq, düzdür? Baxıram, iki tərəfi verilib. Üçüncü tərəfi tapmaq üçün nə etməliyəm, uşaqlar? Digər iki tərəfi topluyuram. Neçə elir? 38. Perimetrdən digər iki tərəfini çıxmalıyıq. Cavabımız neçə elədi, uşaqlar? Üçüncü tərəfi 9 sm. Yaxşı. Sonra Aha, gəlin 7-ci məsələyə də baxaq uşaqlar. Bir dəyək. Baxaq 7-ci məsələyə. Nə deyir? Deyir ki, düzbucaqlı şəkildə olan hovuzun uzunluğu 16 metr. Düzbucaqlı çəkirik. Yazırıq 16 metr uzunluğunu. Sonra eni bundan, eni Bundan 5 sm kiçikdir. Uzunluğu 16-sı, eni 5 kiçikdirsə 11 metr olacaqdır, düzdür? Hovuzun ətrafına 4 dəfə dolanan uşaq neçə metr gedir? İndi fikirlə, fikir verin uşaqlar. Biz bu düzbucaqlının sahəsini tapacaq yoxsa perimetri? Hovuzun ətrafına dolanan deyir də, düzdür? İçində gözən demiş ki, ətrafında dolanan deyir. Biz də demişik ki, düzbucaqlımızın ətrafında çıxatdılar bizə nə istəyir? Nəyi verir? Perimetr. Deməli, Mən bu düzbucaqlının perimetrini tapbalıyam. 16 + 11 * 2. O da bərabərdir uşaqlar. 16 ilə 11-i toplasaq nəticə eləy 27, 27-ni də 2-yə vursaq uşaqlar 54. Deməli mən perimetrim nəçə oldu? 54 sm. Amma bizə deyir ki, uşaqlar, hovuzun ətrafını istəfə dolansın 4 dəfə. Bu hovuzun ətrafında burdan başlasa Bir dəfə dolansa, yəni burdan başlayıb bir dərəcəli buracsa nəçə eləyir? 54. Bu bunu 4 dəfə eləməlidir. Onun üçün 54-ü də neçəyə vururam, uşaqlar? 4-ə. Eləyər 216 sm. 3 dəfə desəydi uşaqlar, mən bunu 3 dəfə 3-ə e, vurardım, çünki 3 dəfə dolanmalı idi. Gəlin uşaqlar 9-cu məsələyə baxaq. Bu da maraqlı məsələdir. Deyir ki, perimetri 660 sm olan düzbucaqlı. Bir dən düzbucaqlı çəkirəm. Həmişə kimi perimetrin yazırıq içinə. Aha. Düzbucaqlının uzunluğu enindən 2 dəfə böyükdür. Uzunluğunu tap. Fikir verin, mən deyir uzunluğu enindən 2 dəfə böyükdür. Enini bilmirəm ki, uşaqlar, x qoyuram. Uzunluğu bundan 2 dəfə böyüksə, deməli 2x olacaqdır, düzdür? Yazdım. İndi səninə keçirəm. Neçə x-im var? 1 2 3 4 5 6. 6x = 660. Burdan x-i tapsaq 660-u 6-ya bölərəm uşaqlar. Neçə eləyir? 110. Deməli n neçədir? 110. Uzunluq bu da 110, bu da 110. Neçə eləyir uşaqlar? 220. Ya da 110-u 2-yə vuraraq heç bir fərqi yoxdur. Məndən də uzunluğunu istəyir. Neçədir uşaqlar düzbucaqın uzunluğu? 200 20. Sonra axırıncı məsələmizə baxaq uşaqlar. Deyir ki, kvadratın perimetri 72 santimetrdir. Nə seçəcəyik test kvadrat. Kvadrat seçirik uşaqlar. Perimetri 72 santimetr dir onun bir tərəfi üzərində qurulmuş bərabər tərəfli üçbucaq. Bunun bir tərəfi üstündə də bərbətəfli üçbucaq qurulur. Qurdum. Məndən bunun perimetrini istəyir. Kvadratın perimetrini görən kimi tez onun nəyni tapıq uşaqlar, tərəfini tez 72 bölürəm 4-ə, nəticə eləyir? 18. Deməli kvadratımın tərəfləri nəcisdir uşaqlar? 18 18 Onda uşaqlar, bunu bir tərəfi üzərində qursam, bura da 18-dir. Bura da 18-dir. Düzdür? Onda bu fiqurun bu ö, bərabər tərəfli üçbucağın perimeterini necə tapaq? Baxın, kvadratın tərəfi ilə bərabər tərəfli üçbucağın 1-dir, eynidir. Ona görə kvadratın bir tərəfi 18-dirsə, demə bərabər tərəfli üçbucağında tərəf 18 də düzdür. Onda 18-i də 3-ə vursam neçə eləyə? 54 sm. Məsələdə isə uşaqlar deyir, onun tərəfləri üzəndə. Deməli, hər tərəfdə qrup bu bunu. Aha. Düzdür? Məni deyir, perimeterləri cəmi. Bura neçədir? 54. Eyni üçbucaqdır. Onda buranın da perimeteri 4-dür. Onda bura da 54-dür. Bura da 54. Düzdür. Düzdür uşaqlar? Onda perimeterləri cəmi deyirsə, 54-ü vuraram 4-ə. Çünki 4 dənə üçbucağım var. Cavabımız olacaq 216 sm.